Bir çox müştərilərimiz Nərimanov metrosunun çıxışı, parkın tam qarşısında bizdən mənzil istəyir. Arxa kadrda gördüyünüz premium binada 3 otaqlı mənzil çıxıb satışa, qalxıb tanış olaq. İlk öncə mənzilin mətbəx hissəsindən başlayaq. Mətbəxin sahəsi yaxşıdır. Mətbəx mebeli ilə təmin olunub. Daxilində bütün texnikalar var. Qabyanına qədər yerləşdirilib və eyvana çıxışı da mövcuddur. Bu da adadır. İstədiyiniz yerə quraşdıra bilərsiniz. Mətbəxin tam yanında qonaq otağı yerləşir. Qonaq otağı kvadrat formasındadır. Eyvana çıxışı da mövcuddur. Bu qonaq otağına 2 panoramik pəncərə düşüb. Bu da bol günəş alması üçün çox əlverişlidir. Mənzildə sanitar qovşaq və bu sanitar qovşağın yanında da hamam otağı, hamam otağının daxilində də sanitar qovşaq əlavə olaraq yerləşdirilib. Burada mənzilin giriş hissəsidir. Girişin solunda 4 qapılı dolab, eyni zamanda da güzgü də yerləşdiriblər qapaqlarına. 2 yataq otağı var. Bura birinci əsas yataq otağıdır. Mənzil tam mebel və texnikalarla təchiz olunub. Hər biri də qiymətə daxildir. İstilik sistemində kombidir. Qeyd elədiyim kimi çıxarış var. İpoteka alıcılar da bizə müraciət eləyə bilər. Bura isə ikinci yataq otağıdır. Tək-tək çarpayı da burada yerləşdirilib. Dəyərli dostlar, bütün bilgilər mətn bölməsində qeyd olunub. Sağ olun, görüşmək ümidi ilə.